Hər vaxtınız xeyir olsun. ATV Xəbərin saat 14 olan buraxılışını təqdim edirik. 4 il öncə bugün tarixi əzəli torpaqlarımızda qəbirləri dağıdıb qəbristanlığa mina bastıran ermənilər vətən müharibəsinin 19-cu günü Tərtər şəhər qəbristanlığını hədəf aldı. Dəfn mərasimində iştirak edən insanlar həmin vaxt erməni terrorunun qurbanına çevrildi. Ermənistan silahlı qüvvələrinin Tərtər şəhər qəbristanlığını ağır artilleriyalardan intensiv atəşə tutması nəticəsində 4 nəfər həlak olub, 4 nəfər xəsarət alıb. Həmin gün rəşadətli Azərbaycan ordusu isə Füzuli rayonunun Arış, Cəbrayıl rayonunun Doşulu, Xocavənd rayonunun Edişə, Düdükçü, Edili, Çıraquz kəndlərini işğaldan azad edib. İnsanlar mina təhlükəsi ilə bağlı xəbərdarlıq nişanlarının tələblərinə əməl etməlidir. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi bununla bağlı xəbərdarlıq edib. Qeyd olunub ki, işğaldan azad olunan ərazilərə 8600-dən çox məcburi köçkünün qayıdışı təmin olunub. Mina və partlamamış hərbi sursatların mövcudluğu həmin torpaqlara geri qayıdan əhali üçün potensial təhlükə mənbəyidir və bu təhlükə nəzərə alınmalıdır. İntensiv yağıntılar, lokal aktivləşmələrə və bəzi yerlərdə sürüşmələrin baş verməsinə ehtimallar yaradır. Geoloji Kəşfiyyat Agentliyi xəbər verir ki, yağıntılar nəticəsində ölkənin bir sıra ərazilərinin avtomobil yollarında xüsusilə Bakı, Şamaxı, Bakı-Pirqulu və Şamaxı-İsmayıllı avtomobil yollarının keçdiyi yerlərdə mövcud sürüşmə sahələrində aktivləşmənin baş verməsi ehtimalı yüksəkdir. Bu səbəbdən həmin istiqamətdəki yollardan keçərkən ehtiyatlı olmağı, əgər alternativ var, digər yollardan istifadəni tövsiyə edilir. İntensiv yağan yağışlardan sonra Hacıqabulda ərazilər su basmaya məruz qalıb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması və digər təhlükəsizlik tədbirlərinin görülməsi işlərini fasiləsiz olaraq davam etdirirlər. Beyləqanda məktəblilər arasında baş verən mübahisə bıçaqlamayla nəticələnib. Rayon 2 saylı məktəbin 11-ci sinif şagirdini, həm yerlisi 7-ci sinif şagirdi bıçaqlayıb. Məlumata görə hadisə dərsdən sonra baş verib. Hadisəni törətməkdə şübhəli bilinən şəxs artıq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Balakənin Körtala kəndində vətən müharibəsi şəhidi Əsgər Hüseynovun xatirəsini əbədiləşdirmək məqsədilə tikilən xatirə muzeyində yanğın olub. Tamamilə yanan yardımçı tikilidən yalnız şəhidə məxsus bir neçə şəkil çıxarıla bilib. Yanğın zamanı alov yaxınlıqdakı mal tövləsinə də keçib. Yanğın söndürənlər alovun digər tikillərə keçməsinin qarşısını alıblar. Yanğının baş vermə səbəbləri araşdırılır. Səbrəbatda avtoxuliqanlıq edən sürücü saxlanılıb. Şəhər ərazisində hərəkətdə olan avtomobilin sürücüsünə yol hərəkəti qaydalarını pozduğu üçün saxlı işarəsi verilib. Sürücü Əbülfəz Sunaverdiyev polisə tabi olmayaraq idarə etməni davam etdirib, nəqliyyat vasitəsini sürücülük hüququ olmadan idarə edən sürücü cərmələnib. Lüksemburg Böyük Hersoqluğunun səlahiyyətli orqanları tərəfindən iqtisadi sahədə cinayətlər törətməkdə təqsirləndirilən şəxslər ölkəmizdə saxlanılıb. Fransa vətəndaşı Cedric Michelin və Rumuniyanın səlahiyyətli orqanları tərəfindən mütəşəkkil cinayətkar qrup yaradılmaqla miqrantların qanunsuz daşınmasında təqsirləndirilən Türkiyə vətəndaşı Oğuz Atalayın verilməsinə dair vəsadətlər Baş Prokurorluq tərəfindən Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib və onlar həbs olunaraq Rumuniyanın və Lüksemburgun səlahiyyətli orqanlarına təhvil veriliblər.
Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva İSESKO-nun Mərakeşin Rabat şəhərində yerləşən qərargahında olub, təşkilatın baş direktoru Salim bin Məhəmməd Əlmalik ilə görüşdə COP29 çərçivəsində fond və İSESKO arasındakı əməkdaşlıq təşkilatın COP29-da pavilyonla təmsil olunması ilə bağlı məsələlər diqqət mərkəzində olub. Daha sonra Heydər Əliyev Fondu ilə İSESKO arasında Burkina Faso'da məcburi köçkün qızlar və eyni zamanda internat evlər üçün təhsil və sosial dəstək layihəsi üzrə əməkdaşlıq sazişi imzalanıb. Sənədi Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov ilə İSESKO-nun baş direktoru Salim bin Məhəmməd Əlmalik imzalayıb. Nümayəndə heyəti daha sonra təşkilatın Rabatdakı qərargahında yaradılan Peyğəmbər və İslam Sivilizasiyası muzeyini ziyarət edib. Kanakidən sonra Martinikadakı bugünkü üsyan təsadüfü deyil. Bu iki ölkənin haqlı tələblərinə məhəl qoymayan Fransa buna yalnız repressiya və zorakılıqla cavab verir. Fransa müstəmləkəçiliyinin beynəlxalq azadlıq cəhbəsinin bəyanatında bu fikirlər yayılıb. Qeyd olunub ki, bu iki ərazi iqtisadi cəhətdən çöküb və ticarət fəaliyyətindən əldə olunan mənfəətlər yalnız müstəmləkəçilər tərəfindən mənimsənilir. Martinikanı bürüyən bugünkü sosial qəzəbin iki səbəbi var. Yaşayışın bah olması və yerli əhaliyə qarşı hörmətsizlik. Bundan əlavə bu vəziyyət Martinika torpaqlarının müsadirəsi, ikili məhkəmə sistemi, gənclərin kütləvi köçü, müstəmləkə siyasəti nəticəsində yaranmış problemlərlə bağlıdır. Bu, Martinikadakı müstəmləkə sisteminin dözülməz təzahürüdür. Cəbhə hesab edir ki, həqiqi dekolonizasiya strategiyasının həyata keçirilməsi zəruridir deyə bəyanatda qeyd olunur. Bugün İsrailin Qəzza zolağına endirdiyi hava zərbəsi nəticəsində 31 nəfər dünyasını dəyişib, onlarla fələstinli yaralanıb və ya itkin düşüb. Bu arada İsrailin müdafiə ordusu sentyabrda Qəzza zolağına endirdiyi hava zərbələri zamanı Həmas hərəkatının hərbi hava qüvvələrinin komandiri Samir Əbu Daqqanın öldürüldüyünü açıqlayıb. Ordunun məlumatına görə Əbu Daqqa pilotsuz təyyarələrin İsrail ərazisinə buraxılmasına cavabdeh idi və Həmasın hava qüvvələrinin yaradılmasında mərkəzi rol oynayan figurlardan olub. İsrail Beyrut'da daxil olmaqla bütün Livan boyu Hizbullah'a hücumu davam etdirəcək. Bunu İsrailin başnaziri Binyamin Netanyahu Livan ərazisindən hücuma məruz qalan ordunun bazasını ziyarət edərkən bildirib. Başnazirin sözlərinə görə İsrail İranın şər oxuna qarşı çətin mübarizə aparır. Mübarizəni davam etdiririk ki, ağır itkilər olsa da böyük uğurlar əldə etmişik deyə Netanyahu qeyd edib. İranın İslam İnqilabı Keşikçilər Korpusunun Qüds Qüvvələrinin komandanı General İsmail Qani İsrail üçün casusluq etdiyinə görə dindirildiyi barədə iddialardan sonra ilk dəfə ictimaiyyət arasında görünüb. Tasnim News bununla bağlı görüntülər paylaşıb. Bildirilir ki, General Tehran Hava Limanında Sepah Generalı Abbas Nilfuşanın cənazəsinin qarşılanması mərasiminə qatılıb. Bir sıra media qurumlarının saxta xəbərlərinə baxmayaraq Sepah Generalı bir çox ölkə rəsmiləri ilə birlikdə cənazənin qarşılanması mərasimində iştirak edib deyə mənbədən bildirilib. Xatırladaq ki, İsrailin sentyabrın 27-sində Beyruta zərbə endirməsindən sonra Sepah komandirinin öldüyü, infarkt keçirməsi və casusluqda ittiham olunaraq dindirilməsi ilə bağlı xəbərlər paylaşılmışdı. Türkiyə Milli İstihbarat İdarəsi İraqda terrorçulara qarşı əməliyyat keçirib. Əməliyyat nəticəsində PKK terror qruplaşmasının xüsusi təyinatlı birliyinin rəhbərlərindən olan Baz Zaza Kod adlı Abdurrəhman Aksal öldürülüb. O, Türkiyənin İstanbul, Ankara və Diyarbakır kimi vilayətlərində həyata keçirilən terror aktlarının təşkilatçılarından olub. Terrorçunun İraq sərhəddindən Türkiyəyə keçəcəyi gözlənilirdi. Qeyd edək ki, Aksalın Türkiyənin müxtəlif şəhərlərində təşkil etdiyi terror aktları nəticəsində ümumilikdə 50-dən çox sakin, o cümlədən 10 polis ölüb, 200-ə yaxın şəxs isə xəsarət alıb. ATV xəbərə baxırsınız. Koreya hökuməti kiçik həcimli inkişafa rəsmi yardım proqramı çərçivəsində Gəncə Şəhər Birləşmiş Xəstəxanasına tibbi avadanlıqlar ianə edib. Bu təşəbbüs Azərbaycanda həssas əhali qruplarının, xüsusən də uşaqların sağlamlığını qorumağa və onların tibbi xidmətlərə çıxışını yaxşılaşdırmağa yönəlib. Koreya Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Lin Yong bildirir ki, ürək-damar xəstəliklərinin müalicəsi üçün tibb mərkəzlərinin ən müasir tibbi avadanlıq
aparatlarla təmin edilməsi zəruridir. Bu səbəbdən də səfirlik, ürək damar xəstəlikləri ilə bağlı Azərbaycan vətəndaşlarının səmərəli tibbi xidmətlər ala bilməsi üçün İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi ilə bu ilki kiçik həcmli inkişafa rəsmi yardım layihəsini həyata keçirir. Agentliyin idarə heyətinin sədri Zaur Əliyev təhvil təslim mərasimində bildirib ki, layihənin əsas məqsədi ölkəmizdə tibbi xidmətlərin həm əl çatanlığını, həm də keyfiyyətini artırmaqdır. Bu avadanlıqlar icbari tibbi sığorta ilə bölgə əhalisinin keyfiyyətli və müasir tibbi xidmətlərə çıxışını təmin edəcək. İyanə edilən tibbi avadanlıqlar sırasında cərrahiyyə, anesteziologiya, intensiv terapiya və reanimasiya tədbirlərinin həyata keçirilməsi üçün müasir avadanlıqlar yer alır. Xəstəxananın cərrahiyyə və reanimasiya bölmələrində istifadə olunacaq bu avadanlıqlar xəstələri kritik vəziyyətdən çıxarmaq baxımından həyata əhəmiyyət kəsb edir. Koreya hökuməti tərəfindən iyanə edilən tibbi avadanlıqların ümumi dəyəri 500 min ABŞ dolları təxminən 1 milyon manat təşkil edir. İlin əvvəlindən ölkə əhalisinin sayı 28833 nəfər artaraq 2024-cü il sentyabr ayının 1-in vəziyyətinə 10.209.603 nəfərə çatıb. Bu barədə məlumatı Dövlət Statistika Komitəsi açıqlayıb. Qeyd olunub ki, əhalinin ümumi sayında şəhər əhalisinin xüsusi çəkisi 54,5%, kənd əhalisinin çəkisi 45,5%, kişilərin xüsusi çəkisi 49,8%, qadınların sayı isə 50,2% olub. Qız Qalası Rəsim Qaleriyasında Dövlət Rəssamlıq Akademiyası tələbələrinin sərgisi keçirilib və COP29-a həsr olunan sərgidə əsasən ətraf mühitlə bağlı rəsm əsərləri sərgilənib. Ümumilikdə tələbələrin 33 əl işi sərgiyə çıxarılıb, onlardan 3-ü qalib seçilib, qaliblərə diplom və hədiyələr təqdim olunub. Yaşıl Dünya naminə deviz altında keçirilən sərgidə ətraf mühitin təmizliyi, havanın çirkləndirilməsinin qarşısının alınması günümüzün əsas reallıqlarından biri kimi qeyd olunur və rəsm əsərlərində əsasən bu mövzular əhatə olunub. İkinci kursdan dördüncü kurs tələbələrinə qədər iştirak edirlər, rəngkarlıq fakültənin tələbələridir. Tələbələr çox sevinirlər, çünki bunlar üçün iqlimə, bilirsiniz, bunlar gənc rəssamlardır. Əgər bu mövzunu işləyirlərsə, bunu da davam etdirəcəklər, bunun üzərində işləyəcəklər. Yəni, onlar dönə-dönə bu mövzuya qayıdacaqlar. Bugündən Xəzər İnşaat Həftəsi öz işinə başlayıb. Bu ərəfədə keçirilən sərgidə 22 ölkədən 380-dən artıq şirkət iştirak edir. Prezident İlham Əliyevin tədbir çərçivəsində keçirilən Ribert Qarabağ sərgisinə ünvanladığı müraciətdə qeyd olunur ki, burada dünyanın müxtəlif ölkələrinə məxsus şirkətlər regionun biznes imkanları ilə tanış olur və yeni əməkdaşlıq fürsəti qazanırlar. Bu il dayanıqlı və ekoloji təmiz tikinti texnologiyalarının tətbiqi ilə bağlı keçirilən müzakirələr, eləcə də təqdimatlar tədbirin beynəlxalq əhəmiyyətini daha da artırır. Sərginin məqsədi Qarabağda baş verən müsbət dəyişiklikləri dünya ictimaiyyətinə çatdırmaq, azad edilən ərazilərin bərpası prosesinə təşkilatları, eləcə də müəssisələri cəlb etmək, xarici şirkətlərin Qarabağın inkişafında, infrastrukturunda, bərpasında, mülki obyektlərin tikintisində iştirakını təmin etməkdir. ATV Xəbərin saat 14-də olan buraxılışını təqdim etdik. Sağ olun, sağlıqla qalın.